Fındıqçılıq Zaqatal rayon sakinləri əsas məşğuliyyət sahələrindən biridir. Yüksək keyfiyyətli müxtəlif növlərinin yetişdirildiyi rayonda tez yetişən yay sortlarının yığılmasına başlanılıb. Bəs görəsən fındığın qiyməti bağ sahiblərini qane edirmi? Fındıqçılıq sahəsində nə kimi çətinliklər var? Ətraflı sujetdə. Zagatala da kənd sakinlərinin əsas qazanc mənbəyi olan fındıq heç də asanbaşa gəlmir. Xüsusi aqrotexniki qulluq tələb edən bu məhsul budanmasından başlayaraq, xəstəlik və zərərvericilərlə mübarizə, sonda isə yığımınadək min bir əziyyətlə başa gəlir. Hazırda bağ sahibləri tərəfindən erkən yetişən Kudriyaviç, Çirkazov və başqa sortların didimə üsulu Muna start verilib. 15-20 gün sonra ata baba sortunun yığımına başlanılacaq. Lakin bağlara çəkilən xərclərin artması, son zamanlar digər məhsulların daha da bahalaşmasına baxmayaraq, fındığın qiymətinin aşağı olması fermerləri qane etmir. Təbiətin isil təxliqlığı bizi çox narahat eləyir. 2 gündən bir yağış yağır. Ağaclar altında təmizləyə bilmirik. Fındıqların xəstəlikləri artır. Yağdıqca, demə, nəm olduqca hava, fındığın zəbalı artır. Qiymətlər bir balaca şübhəli gəlir bizə. Yani fın, çok manipülasyon gelir fın kıymetin üstünde. Bir gün kaldırırlar. Ehali fındığa yığır, eli yığıp taranda kıymeti salırlar. Esas problemler bizde fındığın kıymetidir. Fındığın kıymeti mesela hal hazırda 2 man 80 Ama bugünkü günde halbuki 4 maat, 5 maat olması lazımdı ki cemaatin e, yaşayış güzellerini biraz yükseldir. Faylası var, bunun altını biçmeyi var, onun temizlenmeyi, bunun kübre vermeyi. <laughs> də və yenilənməsi fındıqçılığın əsas problemlərindən biridir. Çünki yeni yaranmış xəstəliklə mübarizə üsulları müəyyənləşəndək təsərrüfatlar xeyli itki verir. Bağ sahibinin sözlərinə görə 1 hektar sahənin dərmanlanması isə 380 manata başa gəlir. Dərmanlar bahadır, mütəxəssisləri yoxdur. Hər il bir xəstəlik əmələ gəlir. Bunu müalicə eləmək üçün, dərmanlamaq üçün aparaturaları yoxdur, dərmanları yoxdur. Fındığın yığılması da bağ sahiblərinə baha-başa gəlir. Məhsul yığım üçün bağ sahibləri hər işçi üçün gündəlik 20-25 manat pul ödəyir. Amma məhsulun satış qiyməti bu xərci qarşılamaır. Qeyd edirəm, Qətal rayonunda fındıq bağlarının ümumi sahəsi 20 min hektarı ötüb. Ötən il bu bağlardan 30 min tondan çox fındıq istehsal edilib. Bu il həmin rəqəmin daha yüksək olacağı gözlənilir. Hacəmər İsayev, İlkin Mirzayev, Sənan Bəhrəmli, ATV Xəbər